Belə görünür ki, Ermənistan rəhbərliyi, Paşinyan, Qrenadada başqa söhbətlərin də iştirakçısı olub. Yəqin ki, orada ya üzərinə götürdüyü öhdəliklər var və yaxud söz verdiyi məsələlər var. Onun üçün də o, Rusiyanın iştirakı ilə baş verəcək və hər hansı bir rəlləyiş əldə olunacaq məsələlərdən çəkinir. Belə görünür ki, Paşinyan da düşünür ki, Qərb, Fransa, Avropa Birliği, Almanya və digər ölkələrlə oturub Qafqazı müzakirə etmək onun üçün daha asandır. Nəinki Bişkekdə. Bu absurddur. Mənə belə gəlir ki, sadəcə olaraq Paşinyan da Rusiyanın sıxışdırılmasında Avropa ilə birgə hərəkət edir. Ona görə də bilir ki, əgər Bişkekdə olsa, onun qarşısına qoyulan sənədlər, müzakirə olunan məsələlər o qədər əhəmiyyətli olacaq və onlardan qaçmaq mümkün olmayacaq, ədalətli yanaşmalar olacaq, bugünə qədər də olub. Demək ki, orada hər hansı bir, bəlkə də sənədə imza atmayaq, ən azından razılaşma olacaq, ən azından yekun bəyanatla razılaşma olacaq. Belə bir halda isə belə çıxır ki, o zaman Fransa prezidenti onu qabağa qarşısına qoyub danlayacaq. Charles Michel inciyəcək kimi səninlə danışmışdı ki, oktyabrın sonunda görüşə gəlirsən və hər hansı indi məsələlər orada olub, Azərbaycan prezidenti demişkən, Azərbaycansız Qrenadada Azərbaycanı müzakirə eləyə bilər, nə qəbul eləyə bilər, nə qol çəkə bilər, özləri bilir. Demək ki, Paşinyan bütün bu məsələlərdən narahat. Əgər o Bişkek görüşündə iştirak etmək üçün də belə çıxır ki, o qohumlarından, özünün rəhbərlərindən, kiminlə hesablaşırsa onlardan icazə almalıydı. Rusiya ilə Ermənistan arasında münasibətlər bilirik ki, gərgindir. Ermənistan belə çıxır ki, Rusiyadan gözlədiyi bu imiş ki, Rusiya qoşunları gəlib Qarabağda vuruşmalıdır. Ermənistana kömək etməlidir ki, Ermənistan Azərbaycan ərazisində ikinci erməni dövləti yaratsın və s. Bütün bu baxımdan mən hesab eləyirəm ki, hələ bugünə qədər də Paşinyanın özü nə etmək istəyir, nəyə nail olmaq istəyir, bundan sonraki addımları nə olacaq, nəyə razılaşa bilir, hələ də o qəti qərarını verə bilməyib.